Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Biz hələ ki səbir nümayiş etdiririk, lakin bunun da bir həddi var. 2020-ci ilin noyabr bəyanatından bu iki vacib bəndi, Naxçıvana maniyyəsiz giriş və erməni silahlı qüvvələrinin Azərbaycandan çıxarılması icra edilməsə, bizim adekvat tədbir görməkdən başqa seçimimiz qalmayacaq. Bu sözləri İlham Əliyev MDB Dövlət Başçıları Şurasının iclasında çıxışında deyib. O, həmçinin qeyd edib ki, Azərbaycan bəyanatın bütün müddialarını, o cümlədən Ermənistandan Qarabağa maniyyəsiz girişi təmin edir. Naxçıvanda bəzi tənqidçi sosial şəbəkə iştirakçıları polisə çağırılaraq təhdid olunduqlarını bildirirlər. Gündəlik Naxçıvana istinadlı xəbər verir ki, şikayətçilər polisin onlardan təhdidi statusları silməyi və bir daha belə paylaşımlar etməməyi tələb etdiyini qeyd edirlər. Babək rayon sakini Hüseynov deyir ki, su problemi ilə bağlı Facebook profilindəki paylaşımdan sonra polisə çağırılıb. Əkin sahəmə su verilməməsi ilə bağlı video çəkib paylaşmışdım. Bir gün sonra Babək rayon polis şöbəsinə çağırıldım. Orada sorğu-sual etdilər. Dedilər ki, bu cür problemləri sosial şəbəkələrdə paylaşmaq Naxçıvanın adına ləkə gətirir. Silməlisəm. İstədim, etiraz edəm. Təhdid etdilər. Dedilər, silməsən, həbs edəcəyik. Məcbur qalıb sildim. Onlar Naxçıvanın inkişafından və təmizliyindən yazmağımı istədilər. Şərur rayonundan olan digər şikayətçi isə bildirir ki, paylaşımından bir neçə saat sonra polis şöbəsinə çağırılıb. Problemimlə bağlı Facebookda paylaşım etdim. 2 saat keçmədi ki, gəlib həyətimdən polis maşınına mindirib şöbəyə apardılar. Bir otağa qoydular. Orada bir saata qədər gözlədim. Sonra 2 nəfər polis əməkdaşı gəlib məni sorğu-sual etdi. Mübahisə etdim. Təhdid edib həbs edəcəkləri ilə hədələdilər. Yazdığım statusu silməyi və bir daha Facebookda yazmamağı tapşırdılar. Avqustun əvvəlində isə Babək rayon Nehrəm qəsəbə sakini Qulam Hüseyn Məmmədov sədəqə şəklində toplanan pulların yüksək vəzifəli məmurlar tərəfindən mənimsənilməsi ilə bağlı mətbuata açıqlama verdikdən bir müddət sonra saxlanılmışdı. Bir gün sonra psixoloji dispanserə salınmışdı. Məsələ ictimailəşdirildikdən sonra isə o dispanserdən azad olunub. Azərbaycan Naxçıvan ərazisindən Türkiyə ilə quru sərhədlərini tam açıb, lakin buradakı sədərək gömrük məntəqəsindən yalnız Naxçıvan qeydiyyatı olan Azərbaycan vətəndaşları Türkiyəyə maniyyəsiz gəlib gedə bilirlər. Digər bölgədən olan vətəndaşlara isə ağır xəstəliyin müalicəsi üçün qonşu ölkəyə getməyə icazə verilir. Bunun üçün isə Səhiyyə Nazirliyinin təsdiqi tələb olunur. Ciddi səbəb göstərilmədikdə Naxçıvana gələn Türkiyə vətəndaşlarının Bakıya getməsinə də maniyyə yaradıldığı bildirilir. Kəngərli rayon sakini Rahid Quliyev deyir ki, sərhəd hətta gediş-gəliş bərpa olunsa da, gömrükdə əvvəlki qadağaların tətbiqi davam etdirilir. Bir neçə gündür ki, sərhəd tam açılıb, artıq maniyyəsiz gəlib gedə bilirik. Bu çox yaxşıdır, çünki cəmaatın yarıdan çoxu Türkiyədə işləməklə dolanır. Bir neçə aydır yol bağlanmışdı, nə edəcəyimizi bilmirdik. Dünən mən də rahat keçib qayıtdım, ancaq əvvəlki qadağalar qalır, 30 kilodan artıq ərzaq gətirmək və bəzi şeylər olmaz deyə. Oğlunu Türkiyəyə aparmaq istəyən Bərdə rayon sakini Fazil Qurbanov isə qeyd edir ki, bunun üçün xeyli sənəd tələb olunur. Oğlum Türkiyədə təcili əməliyyat olunmalıdır, təyyarə ilə getməyə maddi imkan yoxdur. Zəng etdim, maraqlandım. Dedilər ki, Səhiyyə Nazirliyinin icazəsi olarsa Naxçıvandan aparmaq olar. Bu ucuz başa gəlir. Ancaq bunun üçün də xeyli əziyyət çəkməlisən. Sənəd topla, icazə al və s. Qeyd edək ki, sədərə gömrük məntəqəsindən Türkiyəyə gediş-gəliş iyunun 30-unda bağlanmışdı. Naxçıvan Muxtar Respublikasında mövcud hidroresurslardan istifadə olunaraq əhalinin ekoloji təmiz və dayanıqlı içməli su ilə təmin edilməsi istiqamətində tədbirlər davam edir. Hazırda Babək rayonunun Cəhri qəsəbəsinin içməli su təchizatının daha da yaxşılaşdırılması istiqamətində işlər görülür. Qəsəbəyə yeni içməli su xətti çəkilir. Cəhri çayın sağ sahilində Lizbirt dərəsində suyun xəttə yığılması məqsədi ilə 6 metr dərinlikdə 2 kapitaj qazılıb. 190 və 100 metrlik borular döşənilib. Ərazidə 4 baxış quyusu qoyulub. Cəhriçay vadisində çəkilən su xəttinin payız kəndindən keçən hissəsində işlər sürətlə davam etdirilir. İçməli suyun qəsəbəyə çatdırılması üçün layihə üzrə 8500 metrdə iş aparılması nəzərdə tutulub. İndiyədək 6892 metr müxtəlif diametrli borular korroziyaya qarşı bitumlanıb və qaynaq edilərək xəttə birləşdirilib. Ərazinin relyefi nəzərə alınaraq 7192 metrdə qazıntı aparılıb və birləşmə işləri başa çatan ərazilərdə hamarlama işləri görülür. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.